стріляти Херсон. Заходимо на чергову ворожу позицію, з якої вибили піхоту. Ого, Рафік. Що у нас тут? Справочная тетрадь прапорщика. Xersonun azad olunması əməliyyatları davam edir. Mərkəz ərazilərdən birinə bayraq da sancılıb. Yayılan görüntülərdə isə Ukraynalı hərbiçilər azad etdikləri ərazilərdə işğalçı rusların mövqelərini lentə alıblar. Həmişə olduğu kimi işğalçılar silah sursat və oğurladıqları məişət əşyalarını ataraq qaçıblar. О, що у нас 10 число? Котре хочу подякувати небайдужим росіянам, які тікаючи залишили нам свої позиції, свої боєприпаси і часткову техніку як подарунок. Пральну машину. Тут вже, правда, використовується кухня, але нічого. Бачите, живуть як сьогодні.